Təxmini hesablamalara görə qar yemək immunitet üçün portağal şirəsi içməkdən daha faydalıdır. Salam, bu yeni mənəm, Vüsal Qəmbərov. Öyrətmək olduqca demoda bir ifadədir. Bilginin heç kim monopoliyasında olmadığı bir dünyada bir dəqiqəyə hazırda bilgi alqoritmlərin monopoliyasında da elə bil. Öyrətmək ifadəsini ancaq nisbətən şüursuz olan uşaqlar üçün istifadə etmək olar. Böyüklər üçünsə artıq öyrətməyin yerinə öyrənməyə kömək etmək ifadəsini istifadə etmək daha doğrudur. İngilis dilində öyrətmək feili teach əvəzinə instructing, coaching, mentoring, training kimi yeni alternativ ifadələr var. Bunlardan ikisinin üzərində dayanaq. Coaching və mentoring. Coaching təxminən belə bir şeydir. Go, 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 good, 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 harder, harder, harder. Should feel like you're about to die, but you're not. Look at this monster. Push! Mentoring isə təxminən belə bir şeydir. İsteğin böyle bir güce sahip olmak mı yoksa? Evet. Eğitimine başlayacağız. Yarın. Burada o məşhur YouTuberların dediyi disclaimer'dır, nədir? Ondan bir daxil etmək zorundayım. İstər-istəməz bu iki qavrama yanaşmadakı şəxsi fikrim dediklərimə təsir edəcək. Bu mənada məni subyektivlikdə qınamaya bilərsiniz. Bu iki ifadənin fərqini və ya ortaq özəlliklərini anlamaq üçün vacib olan nədir? Mentorluq tarixi kökləri olan bir ifadədir. Biz insanlıq olaraq tarixən mentorluq vasitəsilə öyrənib öyrətmişik. Yəni, bilgi və təcrübə usta-şagird əlaqəsi vasitəsilə nəsildən nəsillə ötürülərək bu zincir davam etdirilibdir. Coaching isə nisbətən modern, biraz ticariləşmiş, biraz da trend olan bir ifadədir. Yəni, fenomenlərə ortodoks yanaşmanı nəzərə alsaq, burada institutlar, məktəblər, elm və bənzəri ölçmə mexanizmləri formalaşdırılıbdır. Bildiyiniz kimi burada müxtəlif sertifikatlaşmalar, institutlar, bunun kitabları və s. və ilaxır. Substansiyaya nəzər yetirdikdə mentorluq daha uzun ömürlü, daha dayanıqlı bir öyrətmə və ya öyrənməyə dəstək vermə metodudur. Problemin kökü hardadır? İnstitutlaşma, hekayənin yazılması və ticariləşmə potensialı nəzərə alınaraq, bir də trend olması nöqteyi nəzərdən coaching daha önə çıxır və bu mənada mentorluqdan daha populyardır. Bunlardan əlavə, ola bilər ki, siz bayaqki videolarda coach və mentora fokuslanmışdınız. Amma orada bir də şagird deyək və ya müştəri deyək, prosesin içində öyrənən şəxs var. Düşünün ki, müəyyən bir təcrübəyə nail olmuş, o prosesin pulunu ödəyəcək qədər bankda pulu olan, bank hesabında pulu olan və hətta biraz da egosu şişmiş bir insan üçün hansının yerində olmaq daha rahatdır? Mənə motivasiya ver demək rahatdır, yoxsa mənə yol göstər demək daha rahatdır? İstər-istəməz coachingdə də yol göstərmə məsələləri var. İstənilən halda coach da, mentor da, instruktor da hamısı kofaktordur. Əsas müəllim isə işin özü və zamandır. Son günlərdə dünyanın ən böyük müəllimi bəlkə də gözə görünməyən bir virus oldu. Koronavirus. O bizə çox şey öyrətdi. Öyrətdiyi şeylərdən biri immunitet oldu. Hamı immunitet professoru oldu. İmmunitet necə qaldıraq, immunitet üçün nələr eləyək, nə yeyək, nə içək. Halbuki biz burada maraqlı bir şey öyrəndik. Öyrəndik ki, immunitet üçün D vitamini daha əvvəldən bizə öyrədiləndən fərqli olaraq C və ya C vitaminindən daha önəmli. Ondan da önəmli başqa şeylərin olduğunu öyrəndik. Yuxu, qidalanma, hərəkətlilik, su, maye qəbulu əslində vitaminlərdən daha önəmlidir. Həm də öyrəndik ki, immunitet genetik bir məsələdir. Yəni, bu xəstəliyə immuniteti olan insanın başqa bir xəstəliyə immuniteti olmaya da bilərmiş. Yəni, Netflixin Biohackers filminə baxanlar bilər. Baxmayanlar üçün burada bir 10-15 saniyə sonraya keçmələr tövsiyə olunur, çünki spoiler verəcəm. Orada professorlar, alimlər
hər cür xəstəliyə dözümlü olan insanın genini formalaşdırmağa çalışırlar. Bəs vitaminlərin immunitetdəki rolu nədir? Vitaminlər kofaktordur. Yəni burada immunitetin necə işlədiyini bilmək lazımdır. İmmunitet əslində bir qala mexanizminə işləyir. Dərimiz qala divarlarıdır. Oradan daxil olmağı bacaran antigenlər bədəndə antitellər vasitəsilə zərərsizləşdirilir. Yəni onlar bir növ dronlarla müşahidə edir, tapırlar və onları yox eləyirlər, onları zərərsizləşdirirlər. Bu prosesdə bədənimizin, yəni antitelləri diri saxlamaq üçün bayaq dediyim kimi maye qəbulu, yuxu, əsəbin gərgin olmaması və s. çox önəmlidir. Pozitiv əhval-ruhiyyədə olmaq və s. Amma burada həm də vitaminlər kofaktor rolu oynayır. Yəni bir növ antigenlərə qarşı mübarizədə antitellərə kömək edirlər. Bəs burada hansı vitaminlər önəmlidir? Bəli, bütün vitaminlər önəmli. Yəni burada E vitamini, K vitamini ayırd etmədən bütün vitaminlərin bədənimizdə olması önəmlidir. Amma elmi araşdırmalara baxsaq görərik ki, bu vitaminlərdən ən önəmlisi hansıdır sualın qabağında? Cavab C vitamini deyil. D vitaminidir. Bəs niyə biz illər boyunca elə düşünürdük ki, immunitet bərabərdir C vitamini? Niyə biz xəstələnəndə bizə deyirlər ki, get portağal şirəsi iç? Portağal şirəsi. Bəli, sualın cavabı çox sadədir. Portağal şirəsi satıcıları illər boyu bizi C vitamininin əsas deposu kimi öz məhsullarını təklif ediblər və bizi buna inandırıblar. Bəs D vitamininin günahı nədir? D vitamininin hekayəsi də çox sadədir. Biz D vitamini heç bir qidadan, kənardan ala bilmirik. Sadəcə günəşdən ala bilirik. Günəş isə heç kim sata bilmir. Ona görə də C vitaminin ticariləşmə hekayəsi arxasında dayanan şirkətlər bunu bu şəkildə cəmiyyətə yerləşdiriblər. Hətta burada maraqlı bir şey daha var. Portağal şirəsi onsuz da bəlkə içində varsa da yoxsa da biraz C vitamini, C vitamini deposu kimi effektiv deyil. Heç portağalın özü belə bir göyərti, bir çiyələk, bir kələm, kivi və ya biber, acı biber qədər C vitamininə sahib deyil. Yəni sabah yenə immuniteti qaldırmaq istəsəniz, gedib portağal şirəsi içməyin. Heç portağalı sıxıb da içməyin. Həkimlər deyir ki, portağal şirəsi təbii belə olsa, ağciyərlərə şəkər bombardımanı deməkdir. Şəkər demişkən yadıma düşdü. Təxminən 3 il yarım əvvəl, 2017-ci ilin noyabrında New York Times qəzetinin müxbirləri maraqlı bir faktı ortaya çıxartdı. Maraqlıdır ki, dünyayı lərzəyə gətirməli olan bu xəbər demək olar rezonans doğurmadı. Xəbərin isə bizə bir yaxınlığı var. 1960-cı illərdə alimlər şəkər ilə obezite, diabet və ürək xəstəlikləri arasında bir əlaqə tapırlar. Şəkər sənayesi isə Milli Şəkər Assosiasiyasının üzvləri ilə birgə bu alimlərə rüşvət verir, bəli rüşvət verir və onların bu məqalələri yayımlanmamasına nail olurlar. Onun əvəzinə yağın kökəlmə və dolayısıyla ürək-damar xəstəliklərinə səbəb olduğuna dair məqalələrin yayınlanmasına nail olurlar. Hətta orada qısa bir bəzilərində qeyd də olur ki, şəkərin də diabetlə əlaqəsi ola biləcəyinə bağlı şübhələrimiz var. Bu illərcə bu şəkildə davam edir. Başda kərə yağı olmaqla bütün yağlar isə xolesterol mənbəyi və ürəyimizin tıxanmasının səbəbkarı kimi illər boyunca təzyiq altında saxlanılır. Ta ki 2014-cü ildə Time jurnalı bu mövzunu öz qapağına çıxardana qədər. Orada açıqca elan olunur ki, 40 ilə yaxında alimlər kərə yağının sağlamlığımızın əsas düşməni olduğunu desə də onlar bizi aldadıblar. Çox güman bunlar çoxu üçün yenə də yenilikdir. Bu arada burada yağlar içində kərə yağının xüsusi olaraq, ziyanlı olaraq sinifləndirilməsində ayrıca bir yeri var. Onun yerinə məsələn paketli duru yağların, yəni daha sağlamlığa az ziyanlı olduğu kimi fikir var idi. Bu ayrı bir mövzudur. Yəni burada da bir yanılğı mövcuddur. Biz bu üç hekayədən başa düşürük ki, kütləviləşmək üçün
Ortada bir beyin, onun yazdığı gözəl bir hekayə və bunun ticari olaraq satıla bilməsi lazımdır. Həm mentorluq, həm D vitamini, həm də yağ bu prosesdə bir növ yetim qaldılar. Onların hekayəsini yazan və anlatan və buradan yaxşı pullar qazana bilən insanlar olmadığı üçün onlar haqqında çox danışılmadı. Yəni danışılanda da negativ danışıldı. Bir gün bütün bildiklərimizin əslində belə hekayələrdən ibarət olduğunu öyrənə də bilərik. Həmişə dediyim kimi, öyrənmə prosesinin nəzarətini özünüz eləmədiyiniz müddətcə belə yanılmalar normaldır.